Qızlar, hər SPF-də üzərə vurmaq olmaz. SPF-in tərkibi çox önəmlidir. SPF keyfiyyətli olmalıdır. Tərkibi, texnologiyası mütləq araşdırılmalıdır. Hər SPF-də sizə günəşdən, ləkələrdən qorunur. Təəssüflər olsun, ona görə çalışın, keyfiyyətli SPF-lər istifadə edin. Yəni, ucuz SPF-i ümumiyyətcə pul verməyin. Baxın, birbaşa satış şirkətlər olsun və tərkibi natural olsun. Ajinal olsun, bunlar sizi həqiqətən də günəşdən qoruyacaq və sizə onu deyim ki, inanın ki, mən 5 il bundan qabaq heç SPF-in nə olduğunu bilmirdim. Əminəm ki, bir çox xanımlar bilmir, təəssüflər olsun. SPF-in nə olduğunu bilmirlər və heç istifadə etməyiblər. Ömürlər boyu heç istifadə etməyiblər. Mən də elə idim. Sonra mən tanış olduqdan sonra yəni işlədiyim şirkət, həm də məhsulunu istifadə etdiyim şirkətlə 5 ildir mən istifadə edirəm. Bütün kremlərim, dodaq boyam, hər demək olar ki, SPF nə də mövcud olursa, mən o kosmetikanı istifadə edirəm və kremlər hamısının tərkibində SPF olur və həqiqətən də kimin dərisi günəş ləkəsi anında götürürsə, o xanımlar mütləq istifadə etməlidir. Çünki immunitetlə bağlıdır, dəridə ləkənin yaranması immunitetlə bağlıdır, sağlığına bağlıdır. Siz onu sadəcə istifadə edərək qorumuş olursunuz. Belə bir bariyer yaradırsınız. Baxın, belə bir bariyer yaradırsınız. Mən səhər durmuşam, üzümü, üz qulumu edəndən sonra heç bir görsünüz sıfır makyajla çəkirəm. Yalnız SPF istifadə etmişəm və tərkibinə özünüz baxın. Tək SPF belə bəs edir. Peçinə tətbiq etmədən mütləq dərinizi qoruyun. Yayı, qışı. Qışı 30 SPF istifadə edin. Yayı kimi ləkə götürürsə 40-50 istifadə etsin mütləq. SPF-lə bağlı nə lazım olsa yazın. Profildən WhatsApp-a daxil olun yazın. Və yaxud da ki, bu videonu harada görürsə əlaqə nömrəmi götürün yazın. Sizə məlumat verim.